5. elementə Bank of Bakının baş sponsorluğu ilə baxırsınız. 80 manat çox bahadır. Hə, çox. Də, əlbəttə elə şey var. Bunun hərbi salamına bax. Hərbçi olmaq istəyirsən bundan sonra rəna. Bəs bilmirsiniz, Bank of Baku Azərbaycan Respublikasının silahlı qüvvələrinin 100 ili münasibəti ilə yeni kampaniya start verib. Və belə ki, kampaniya çərçivəsində hərbiçilər 10 min manatədək nəqd pul kreditini zaminsiz və illik faiz dərəcəsində 5% endirimlə əldə edə bilər. Və? Kredit məbləği maksimum 20 min manat, 10 min manatədək zaminsiz kreditləşmə, illik faiz dərəcəsində 5%-ədək endirim, kredit müddəti minimum 3 ay, maksimum 48 ay. Növbəsiz çevik rəsimləşmə, rəsimləşdirmə komissiyası minimum 1%. Mən hazır. Onda biz də hazır. Getdik. Getdik. Solardan irəli, marş.